Bəli. Sizin bak bu tarınız da Mənim də bayaqdan diqqətimi cəlb edir. Tələbəlik tarınız da hər hansı. Bayaqdan özə müştərə gözüylə baxıram. Yox, çox xoşuma gəldi. Baxıram burada. Tarixçisini bilmək istəyərdik bunu. Danışarız o tarixini. 100 ildən 100 yaşından artısı yazılıbdır. Bəli bu tarım. Mənim tələbə tarım olub. Mən o vaxtı 6-7 yaşında da bak bu tarlardan istifadə eləmişəm. Bugün də oradan Ağdamdan, işğaldan olunmaq ərəfəsində mən inanmırdım ki, Ağdamda, Şuşada işğal oluna bilər. Hər ehtimala qarşı bunu götürmüşdüm ki, bu mənim... Mən toxuna bilərəm mi icazənizə? Mən bir dənə sadəcə ehtiyatla bir baxmaq istəyirəm. Bilirsən, mən burada səsi verir. Ramiz müəllimin 100 illik tarını, bir... Bir mizrabla düzümə tarif eləyə bilmirəm. Amma lazım gələrsə öyrənəcəm. Sonra mənə sənətinizi əlinizdən almaram Ramiz müəllim qətiyə. Ramiz müəllim, Azərbaycan tarı bütün çox tarlar var da. Yəni tarlarımız çoxdur. Tutaq ki, dünyadakı tarlar, Orta Asiyadakı tarlar var, bir çox şərq ölkələri. Amma bizim tarımız bu Sadıqcanın, Mirzə Mənsurun tarı. Bu Azərbaycan tarı. Hətta biz bilirik ki, UNESCO-nun qeyri-maddi mədəni irs reprezentativ siyahısına 2012-ci ildən bu daxil olub. Və mən indi sizə sual vermək istəyirəm. Bax elə tarınızla Ağdama ilk gələndə nə edəcəksiniz? Əvvəla sizə deyim ki, bu tarı da sinəmə qoyuram. Belə bu qoyan kimi qəlbimə sıxıram yaxın. Bu avtomat kimi düzəldirəm. Bu da sizin bir silahınızda. Siz xəbər eləyən kimi, Azərbaycan televiziyası xəbər eləyən kimi tez avtomat olaraq qaçacağım ara. Bu birinci sözümdür, birinci arzumdur. Və ikinci sözüm buradadır ki, bu alət, tar millətin musiqi rəmzidir, varlığıdır. Mən sizə deyim ki, Yer kürəsini bir dəfə tarımla səhnələrdə gəzmişəm və Azərbaycan tarını, Azərbaycan musiqisinin muğamını mən nümayiş elətdirmişəm ki, baxsınlar, görsünlər ki, millətlər necə Azərbaycanın musiqi alətləri var, xalq çalğı alətlərimiz var. Və orada mən, siz yaxşı bir söz dediniz, yerinə gəldi, çox gözəl dedi ki, bizdə tar həmi təhsildə, həmi dövlət tərəfindən, həmi nazirliklər tərəfindən, musiqi məktəblərindən tərəfindən qorunur və inkişaf proses gedir. Amma bu günləri isə təxminən 2012-ci ildə siz dediyiniz kimi UNESCO-nın qeyri-maddi mədəni irsinə daxil olanda hamımıza bir yeni bir ruh gətirdi. Yəni onu Heydər Əliyev Fondu, indi bizimki birinci vice-prezidentimiz, çox hörmətli Mehriban xanım Əliyeva muğamımıza, tarımıza, milli alətlərimizə, sazımıza, bütün sözümüzə, hər şeyə bir dəyər verdi, qayğı göstərdi. Və ona görə də biz bu dəqiqə tarımızla fəxr eləyirik. Sözümüzlə, muğamımızla fəxr eləyirik. Biz gedəndə, Ağdama gedəndə, mən arzu eləyirəm ki, inşallah bizim gözəl musiqiçilərimiz var, ordumuz var, biz də ordusu... Ramiz müəllim, biz də sizinlə fəxr edirik. Sizin kimi sənətkarlarla, Azərbaycan tarixi, Ramiz müəllim, Allah sizə can sağlığı versin. Və tezliklə elə sizin dediyiniz elə birinci nə dediniz? Dediniz ki, gedək Ağdamda o konsertləri verək. Bunu etmək ümidi ilə sizə təşəkkürümüzü bildiririk. Hörmətli tamaşaçılar, sizinlə sağollaşırıq. Bugünlük bu qədər. Gözünüz aydın olsun, bir daha təbriklər. Hər səhərimiz qələbələrlə baş Thank you.
Bravo, bravo, bravo. Teşekkür ederim. Maşasın tarımız. Maşasın. Bismillahirrahmanirrahim.